bugünkü qonağımız değerli üstadımız Milli Strateji Düşüncə Mərkəzinin başkanı Sayın İsa Qəmbərdir. İsa bəylə bu məsələ ilə əlaqəli ətraflı şəkildə danışacağıq və onların da yorumlarını və görüşlərini alacaq. Hörmətli İsa bəy, çox xoş gəlmişsiniz. Təşəkkür edirəm. Xoş gününüz olsun İsa bəy. Çox təşəkkür edirəm. Yəqin ki, bayaq da danışdığımız kimi siz də bu müraciətlə tanış oldunuz və oradakı olan dərnəklərin təşəbbüsünü oxudunuz və şahid oldunuz. Bildiyiniz kimi biz kültür və ənənə və habelə bir millət olduğumuz üçün genəldə öğrencilərimiz öz dillerini öğrenmek için ve digər təxəssüsləri öz dilləri ilə öğrenmek için Kuzey Azərbaycana mühacirət edib orada dərsə, universitetlərə başlamaya çalışırlar və sonra gəlib oradakı birikdirdiyi, yığdıqları məlumatları öz xalqlarına axtarırlar. Amma təəssüflə bu son dönəmlərdə məsələ elə olubdur ki, manatın yüksəlməsi, doların yüksəlməsi çox öğrencimiz dərslərini yarı yolda buraxıblar. Sizin dəyərləndirməniz necədir? Oradakı olan vəziyyətlə yaxından, uzaqdan tanışmısınız? Nə etmək lazımdır? Sizin də fikirlərinizi almaq istəyirik. Buyurunuz. Təşəkkür edirəm İza bəy, məni dəvət etdiyinizə və bu önəmli mövzuda fikirlərimi bölüşməyə şərait yaratdığınız üçün. Hər şeydən əvvəl onu deyim ki, bu mövzu bizim üçün kənar bir mövzu deyil, bu bizim doğma mövzumuzdur və hər zaman diqqətimizdə olan bir məsələdir. Bütövlükdə Güney Azərbaycan məsələsi, soydaşlarımızın problemləri bizim də problemimizdir. Və biz istər Müsavat Partiyasında fəaliyyət rəhbərliyində olarkən, istərsə də indi Milli Strateji Düşüncə Mərkəzində bu məsələləri daim diqqətdə saxlayırıq, tez-tez bunun müxtəlif istiqamətlərini müzakirə edirik. Eyni zamanda bu məsələ bizim üçün həm də tanış məsələdir. Çünki hələ müstəqilliyimizin ilk illərində Əbülfəz Elçi bəy Azərbaycanımızın prezidenti olanda, mən də Azərbaycan parlamentinə rəhbərlik edən mərhələdə də bu aktual bir mövzuydu. Biz Elçi bəy başda olmaqla bizim hakimiyyət Güneyli soydaşlarımızın Azərbaycanda yaşaya bilməsi, təhsil ala bilməsi, yüksək səviyyədə mütəxəssisin yetişməsi məsələlərinə xüsusi diqqət yetirirdik. Xüsusən Elçi bəy bunu hər zaman diqqətdə saxlayırdı və müvafiq göstərişində verirdi. O dövrdə mən Bakıda olan Azərbaycanımızın quzeyində olan bir çox quzeyli soydaşlarımızla görüşlərimiz, söhbətlərimiz olub xatırlayıram. Xüsusən də mənim üçün ən önəmli görüşlərdən bir neçəsi rəhmətlik Doktor Cavad Heyətlə olan görüşləri idi. Bilirsiniz ki, Cavad Heyət bu məsələlərə həddindən artıq həssas məsələ diqqət yetirirdi. Çox həssas idi bu məsələlərə və həm Azərbaycan hakimiyyətinə, həm Türkiyənin hakimiyyətinə müraciətlər edirdi, görüşlər keçirirdi. Onu da çox hörmətli bir alim kimi, ziyalı kimi, dəyərli bir insan kimi hamı sevirdi, sayırdı və məmnuniyyətlə onunla görüşüb fikir mübadiləsi edirdi. Və Doktor Cavad Heyətlə həm Türkiyə rəhbərliyi ilə görüşlərdə, həm Azərbaycan hakimiyyətinin rəhbərləri ilə görüşlərdə, herhalde mən özümlə olan söhbətləri xatırlayıram, ən çox diqqət yetirdiyi məsələlərdən biri Güneyli soydaşlarımızın təhsil məsələləri idi. Onlara Azərbaycan universitetlərində, Türkiyə universitetlərində əlverişli şərait yaratmaq idi ki, onlar burada təhsil ala bilsinlər, yetişə bilsinlər, xalqımıza, millətimizə, insanımıza xidmət edə bilsinlər. Ona görə də bu mövzu bizim üçün çox önəmli bir mövzudur. Təəssüf ki, Elçi bəy hakimiyyətindən sonra bu vəziyyət xeyli dəyişdi və Bakıda, Quzey Azərbaycanda fəaliyyət göstərən, yaşayan, işləməyə çalışan, təhsil almağa çalışan insanlarımızın, qardaşlarımızın bir çoxu təəssüf ki, ölkəni tərk edib Avropaya, Amerikaya dağıldılar. Amma hər halda indi də bir qismi soydaşlarımızın buradadır. Doğma Azərbaycanımızın quzeyindədir, Bakımızdadır və onların təhsil məsələsi təbii ki, bizim üçün çox önəmlidir. Mən bu dərnəklərin yazdığı müraciətlə, Azərbaycan hakimiyyətinə müraciətlə çox diqqətlə tanış oldum və elə öncədən deyim ki, mən bu müraciəti birmənalı şəkildə dəstəkləyirəm və Milli Strateji Düşüncə Mərkəzi olaraq da hər zaman bu məsələyə dəstək verməyə biz hazırıq. Çünki siz də tamamilə haqlı olaraq qeyd ediniz, müraciətdə də xüsusi olaraq qeyd olunur ki, bu əlaqələrin ən önəmli hissələrindən biri təhsil sahəsidir və təhsildə də xüsusən də tarixdir, mədəniyyətdir, elmdir, ədəbiyyatdır, musiqidir, bu mövzular həddindən artıq önəmlidir. Çünki açıq danışaq, indi
söhbət dəqiq elmlərdən, texniki elmlərdən gedirsə, biznesdən, iqtisadiyyatdan gedirsə, soydaşlarımız istər Bakıda, istər dünyanın istənilən ölkəsində yüksək səviyyəli təhsil ala bilərlər və hətta yəqin ki, Avropada, Amerikada ən belə dünyanın tanınmış universitetlərində də təhsil olan bizim minlərlə qardaşımız, soydaşımız, övladımız var. Amma ədəbiyyat məsələsidir, tarix məsələsidir, mədəniyyətdir, musiqidir. Bu, təbii ki, ancaq Bakıda öyrənilə bilən, yəni söhbət bizim millətimizin, xalqımızın ədəbiyyatından, tarixindən, musiqisindən gedirsə, mədəniyyətimizdən gedirsə, ilk növbədə burada öyrənilə bilən bir təhsil sahələridir. Və ona görə də müraciət müəllifləri tamamilə düzgün qeyd ediblər ki, bu sahələrə fərq qoyulmalıdır. Digər sahələr öz yerində, ancaq buna fərq qoyulmalıdır. Əslində, mən istəyərdim ki, heç bu fərq olmadan da Azərbaycan hakimiyyəti güneydən olan övladlarımızın burada təhsil alması üçün ən yüksək səviyyədə şərait yaratsın. Onların ya pulsuz təhsil almasına imkan versin. Hesab edirəm ki, nə qədər problemlər olsa da Azərbaycan dövləti bu məsələni həll edə bilər. Əslində böyük bir pul deyil. Mən futbolun da azarkeşiyəm, ancaq bir futbol komandasına ayrılan illik pulla minlərlə tələbənin universitet təhsil almasını təmin etmək olar. Yəni, odur ki, Azərbaycan dövlətinin nə qədər problemləri olsa da bu problemi də həll etmək gücündədir ki, təkcə ədəbiyyat, tarix, mədəniyyət, musiqi sahəsində deyil, bütün sahələrdə güneydən olan soydaşlarımızın, övladlarımızın Azərbaycanda pulsuz təhsil almasına şərait yarada bilərlər. Biraz da genişləndirsək, ümumiyyətlə Azərbaycanımızda bütövlükdə və güneylilərin də, quzeylilərin də pulsuz təhsilinə diqqət yetirməlidir dövlət. Amma indi söhbət güneyli soydaşlarımızdan gedir və ilk imkan hakimiyyətin dövlət olaraq soydaşlarımıza pulsuz təhsil almasına şərait yaratmasıdır. Eyni zamanda onu da deməliyəm ki, başqa üsullar da var. Vacib deyil ki, pulsuz təhsil olsun. Bunun bursları var. Dövlət vakıflar vasitəsilə, fondlar vasitəsilə burada təhsil alan övladlarımızın, güneyli övladlarımızın xərclərini ödəyə bilər. Universitetlərə, ali təhsil ocaqlarına xərcləri ödəyə bilər ki, yük bizim gənclərin, övladlarımız üzərində düşməsin. Müxtəlif fondlar var, vakıflar var, hakimiyyətin yaratdıqları da var, özəl sektorda yaranan da belə vakıflar, fondlar var. Onlar bu işi görə bilərlər. Və biraz da diqqət yetirilsə, Azərbaycanda böyük sərvət sahibi olan insanlar var. Elə hərəsi bir sahəni öz diqqətini alsa, oradan burs versə oxuyan tələbələrə, hesab edirəm ki, yüzlərlə, minlərlə gəncimizin yüksək səviyyədə mütəxəssis kimi yetişməsinə və bizim ortaq millətimizin ortaq dəyərlərini öyrənməsinə və sonra da qorumasına, yaymasına dəstək verə bilər bu iş adamları, bu biznes adamları. Odur ki, imkanlar genişdir. Mən bir daha qeyd edeyim ki, bu dərnəklərin bu istiqamətdə yazdığı müraciəti tamamilə dəstəkləyirəm və sonraki mərhələdə də hansı addımlar olacaqsa bu istiqamətdə dəstək verəcəyik biz. Fərd olaraq da, Milli Strateji Düşüncə Mərkəzi olaraq da dəstək verəcəyik bu təşəbbüsə və hesab edirəm ki, Azərbaycan dövlət yetkililəri də bu məsələdə həssaslıq göstərməlidirlər. Bəzən bəyanatlar verirlər, deyirlər, özlərini 50 milyonluq Azərbaycan xalqının prezidenti kimi təqdim edirlər. Çox gözəl. Əgər sən 50 milyonluq Azərbaycan xalqının prezidentisənsə, o zaman güneyli övladlarımızın da təhsil məsələsinə həssasiyyət göstərməlisən, diqqət göstərməlisən, onların həlli yollarını tapmalısan. Bu tamamilə mümkün məsələdir, gerçək məsələdir və mən açıq deyirəm ki, hələ bizim Bakıda güney üçün eləyə biləcəklərimizin çox kiçik bir hissəsidir ki, bunu mütləq biz etməliyik. Çox sağ olun. Bir sual da soracağım sizdən. Burs məsələsinə işarə elədiniz. Çox önəmlidir. Bildiyiniz kimi Türkiyə burs verir Türk soylulara, yəni yurt dışı Türklər Birliği vardı, orada burs verirlər və hətta Türk soylu bəlgəsini üniversiteye götürdüğünüz zaman eyni Türk vatandaşı kimin orada xərcləri ödəyirsiniz. Amma təəssüflə biz görürük ki, Kuzey Azərbaycanda bu məsələ yoxdur və mənə çox ilginçdir ki, burs məsələsi orada qaldırılmayıb. Özəlliklə
Güney Azərbaycanlı soydaşlarımız için və zənn edirəm ki, bəzən zərbəçi deyirlər. Bir zərbəçi öğrenci olanda ona burslar verirlər. Bu da oradakı, bilmirəm, sivil toplum örgütləri, qeyri-hökumət təşkilatların zəifliyindən mi qaynaqlanır? Yoxsa devlət bu məsələyə biraz qayğısızdır? Bunu necə dəyərləndirirsiniz? Mən bunu hakimiyyətin diqqətsizliyi kimi qiymətləndirirəm. Doğrudur, hakimiyyətin yanaşması Azərbaycanımızda qeyri-hökumət təşkilatlarının da fəaliyyətini səngidibdir, çətinləşdiribdir, onların təşəbbüskarlığını azaldıbdır. Sözün açığı Azərbaycanımızda bugün vətəndaş cəmiyyətinin imkanları o qədər də böyük deyil. Təbii ki, hər şəraitdə fəaliyyət göstərmək olar, ən çətin şəraitdə də düzgün addımlar atılmalıdır. Ancaq hər halda hakimiyyət elə bir şərait yaradıb ki, məsuliyyəti tam özərinə alıbdır. Bir monopoliya yaradıb bütün məsələlərə, inhisarçılıq yapıb və ona görə də məsuliyyət də hakimiyyətin üzərinə düşür və o burs məsələsinin siz deyən kimi həll edilməsi də tamamilə düzgün bir yoldur, düzgün bir üsuldur və bu legal bir hadisədir. Dünyanın bütün ölkələrində dövlətlər öz ölkəsinin vətəndaşı olmasa da soydaş olan şəxslər üçün, öz millətindən, öz soyundan olan insanlar üçün müəyyən güzəştlər tətbiq edirlər və bunu Azərbaycan hakimiyyəti də mütləq etməlidir. Bilirsiniz, açıq danışaq da bu vəziyyət mürəkkəbləşməyə doğru gedir. İran özü sanksiyalar altındadır və İranda iqtisadi vəziyyətin ağırlaşacağı tamamilə mümkündür. Və bu da demək ki, soydaşlarımızın da imkanları məhdudlaşacaq. Azərbaycan hakimiyyəti də, Türkiyə hakimiyyəti də bunu nəzərə almalıdır. Digər tərəfdən də neftin qiymətinin aşağı düşməsi, bu koronavirus pandemiyasının bütün dünyaya yayılması və nəticədə iqtisadiyyata təsiri bəllidir. Və nəticədə Azərbaycanın da digər ölkələrində imkanları məhdudlaşmağa doğru gedəcək. Ona görə də bu mərhələdə resurslardan düzgün istifadə etmək, məsələni düzgün planlaşdırmaq, məsuliyyəti hamısının hakimiyyəti üzərində görməmək, ancaq eyni zamanda hakimiyyətin də vətəndaş cəmiyyətinə, biznes adamlarına, iş adamlarına fəaliyyət göstərmək üçün daha geniş imkanlar yaratmasına ehtiyac var. Bütün bu istiqamətlər düşünülməlidir və bütün bu istiqamətlərin son nəticəsi də insandır, insanın sağlamlığıdır, səhiyyəsidir, insanın təhsilidir, səviyyəsidir. Bu məsələlərə hakimiyyətlər xüsusi diqqət yetirməlidirlər. Çünki bəşəriyyətin min illərlə davam edən tarixi nəticəsində gəldiyimiz yekdil nəticə bundan ibarət ki, dünyada ən böyük dəyər insandır, onun hüquqlarıdır, onun azadlığıdır, onun inkişafıdır. Ona görə də hakimiyyətlər də bu dəyərlərə xidmət eləməlidir. Bəşəriyyətin əsas yolu budur. Başqa yollar yanlış yollardır, ziyana aparan yollardır və bu düzgün yolla, haqq yolu ilə bütün dövlətlər, bütün hakimiyyətlər, o cümlədən bizim Azərbaycan hakimiyyəti də hərəkət etməlidir. Çox təşəkkür edirəm, hörmətli İsa bəy, zaman ayırdığınız üçün və çox sağ müraciətə də dəstəyinizi bildirdiniz. Çox sağ olun. Bir dəstəyimi bəyan edirəm Reza bəy. Siz onlarla əlaqədarsınızsa deyin ki, nə zaman istəsələr bu tipli bəyanatların altında Milli Strateji Düşüncə Mərkəzinin adını qeyd edə bilərlər. Bizə xəbərləşilər də olar. Olmasa da təcili şəkildə bu cür məsələlərdə bilsinlər ki, biz soydaşlarımızın bütün problemlərini, xüsusən mədəniyyətlə, təhsillə, səhiyyə ilə bağlı problemlərini tam onların yanındayıq. Çox sağ olun, çox təşəkkürüm. Hər zaman yanımızda oldunuz, indi də gələcəkdə də olacaqsınız. Buna biz əminik. Çox təşəkkür edirəm sizin qatqılarınız üçün. Dəyərli izləyicilər, bizimlə bərabərdir Milli Strateji Düşüncə Mərkəzinin sədri, hörmətli İsa Qəmbər Bakıda. Özünüzə yaxşı baxın, qalın sağlıcaqla.